Paytaxtın iri ticaret mərkəzlərindən birinin foyesindəyik. Qapıdan daxil olan kimi möhtəşəm bir qoxu bizi çəkib gətirdi ölkənin ən şirin və ən dadlı şəhərciyinin qarşısına. Bəli, bu sənət əsəri şirniyyatdan hazırlanıb. Əl vurmaq, toxunmaq, dişləmək və ya dadına baxmaq olmaz. Bu şirin şəhərciyə yalnız baxıb zövq alan müxtəlif şəkillər, videolar çəkə bilərsiniz. Zəncəfilli evlər, balaca adamlar, küknar ağacları, buz meydançası və dəmir yolu, günbəz, buludlar, hava şarları, hərəkət edən figurlar, gecə-gündüz yol gedən qatar. 20-dən artıq tərəfdaşın dəstəyi ilə hazırlanan bu nəhəng tort bu dəfə Nərgiz jurnalının 10-cu il dönümünə həsr olunub. Bu ilki Nərgiz City Zəncəfili şəhərciyin adı təsadüfi seçilməyib. Çünki Nərgiz jurnalının bu il 10 illik yubileyi baş tutub və layihənin ideyası Nərgiz jurnalının baş redaktoruna Ülvə Mahmuda aiddir, məxsusdur. Və dekabrın 14-də rəsmi açılış baş tutdu. Və hər kəsi yanvarın 15-nə qədər bu gözəl sərgi ilə tanış olmağa çağırırıq. Bizim əsas məqsədimiz odur ki, uşaqlara, böyüklərə və xaricdən gələn qonaqlarımıza xoş əhval-ruhiyyə bəxş etməkdir. Ənənəvi olaraq hər il hazırlanan şəhərci artıq üçüncü dəfədir ki, paytaxt sakinləri və şəhərimizin qonaqları üçün nümayiş etdirilir. Zəncəfilli şəhərciyin yaradılmasında ölkənin ən istedadlı şirniyyatçıları, qənnadçıları və dizaynerləri bir araya gəlib. Tam hazırlaması ay yarım hardasa vaxt lazım oldu. Bizim şirkət tərəfindən də komanda şəklində təxminən dekorçulardan hardasa bir 6-8 nəfər, amma tam ümumi, yəni bu bişirməsi, hazırlanması ilə bir yerdə hardasa bir 30-40 nəfərə yaxın iştirak edirdi. Konditerdən tutmuş dekorçularına kimi hamı öz gücünü bu proyektə təqdim elədi. Bizim Rəşad Ələkbərov dizayner var. Onun bu dizayn hər fikirləşilibdi. Qar kürəciyinin stilizasiyasıdır, belə deyək. Əlbəttə ki, bunların üstündə mühəndis həlli var. Onu baxmışıq və eskizə uyğun fikirləşmişik hamısı. İçində böyük bir mühəndis həlli var. Ay yarım ərəfədə yəni hərəkətə gətirir. Yəni həm də dayanmadan işləməlidir, hamıya maraqlı olsun deyə. Daimi də texniki dəstəyimiz olur buna ki, yəni istər-istəməz hər hansı bir hal olsa da qısa bir zamanda həll olunub, aradan götürülsün. İnstallasiyanın yaradılmasında 35 kilogram un, 15 kilogram yağ, 180 ədəd yumurta, 20 kilogram bal, 4 kilogram zəncəfil, 2 kilogram hil, darçın və digər ədviyyatlardan istifadə edilib. Şirin şəhərcik cəmi 101 kilogram zəncəfilli xəmirlə hazırlanıb. Şəhərciyin şüşə şarla əhatə olunmuş yuxarı hissəsini yeni il ağacı bəzəyir. Şirniyyat xüsusi temperatura davamlı hazırlanıb. Çinarə Vaqif, Zaur Haşimov, Telesəhər.